Bugün isə Azərbaycanda 596 yeni yoluxma faktı qeyd alınıb, 322 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 13 nəfər vəfat edib. Hazırki dövrədək ölkəmizdə 57.040 nəfərin koronavirusa yoluxması faktı müəyyən edilib. Onlardan 44.479 nəfər müalicə olunaraq sağalıb, 753 nəfər vəfat edib. Aktiv xəstə sayı 11.808 nəfərdir. Ötən müddət ərzində 1.368.620 test aparılıb. Bugünkü test sayı isə 5.081-dir.